Axşamınız xeyir. Sizin bizə ünvanladığınız şikayətlər əsasında çıxdığımız yola davam edirik. Yol xəritəmiz isə eynidir. Şikayətlərinizi məktub formasında Bakı şəhəri Nərimanov rayonu Əhməd Rəcəbli küçəsi 2/21 ünvanına göndərirsiniz. Məktubda işıqlandırılmasını istədiyiniz problemlə yanaşı mütləq şəkildə ad, soyadınız, telefon nömrəniz və şəxsiyyət vəsiqənizin nömrəsi əks olunmalıdır. Bir daha qeyd edim ki, problem verilişi Xeyriyyə Fondu və ya İşə Düzəltmə Agentliyi deyil. Biz yalnız sizin şikayətlərinizi əlaqədar qurumlara çatdırırıq. İndi isə bugün izləyəcəyiniz sujetlərlə qısaca tanış olaq. Şamaxı sakinlərinin problemə üz tutma səbəbini öyrənəcəksiniz. Beyləqanın Əhmədli kəndinin şəhidlərinə niyə məzardaşı qoyulmuyor? İcbari tibbi siğorta ilə bağlı sizi maraqlandıran suallara cavab axtaracağıq. Şamaxı şəhərinin Teymur Zahidov küçəsinin sakinləri işə əllərində ayaqqabı torbası olaraq gedirlər. Çünki həmin küçəni ehtiyatda xüsusi uzunboğaz çəkmələr olmadan keçmək mümkün deyil. Küçənin palçığı sakinlər üçün əsil problemdir. Biz də həmin problemi işıqlandırmışıq. Bu acınacaqlı görüntülər Şamaxı şəhərində çəkilib. Palçıqlı, keçilməz yollar şəhərin Teymur Zahidov küçəsinin sakinlərini özləri ilə əlavə ayaqqabı gəzdirməyə məcbur qoyub. Sakinlər deyir ki, illərdir yol problemi ilə üz-üzədirlər. İlin soyuq, yağıntılı aylarında yolları ümumiyyətlə keçilməz vəziyyətə düşür. Uşaqlarımız sapıqla məktəbə gedir, evə də gələndə ayaqqabısını dəyişir, sapıqı geyinir, gəlir evə. Yolumuz palçıqdır, yaman gündədir ki, keçmək olmur. Qadın var, uşaq var, böyük var, asaqqal var, yəni ki, keçmək olmur da. Yollar beləsində bərbat da gündədir. Sakinlər yollarına görə sosial həyatdan geri qaldıqlarını bildirirlər. Yolların keçilməzliyi ucbatından uşaqlar tədris prosesindən geri qalır, təcili yardım maşınları əraziyə gəlməkdən imtina edir. Xeyrimiz var, şəhərimiz var, hüzur düşəndə biz heç kimə maşın sürə bilmirik, heç kim qarşımıza gələ bilmir. Artıq dərəcədə xahiş edirik, yağış yağanda, quru olanda, toz olanda bizi nəzərə alsınlar. Həftədə elə bir vaxt olmasın ki, biz gedib usta yanına girməyək. Usta yanına qazancımızı bilmirik, qardaş, evə verək, nə bilim mən evə xərcləyək, problemlərimizə xərcləyək, yoxsa bu maşını düzəltdirək. Maşınlarımız çox bərbad vəziyyətdədir. Bu yola görə, əlbəttə, yollar çox pis vəziyyətdədir, pis bərbad vəziyyətdədir. Yol keçsinlər, nəsə biz bu vəziyyətdə ola bilmərik. Hamısı, yenə deyirəm, gənc ailələrdir, burada yaşlı nəsil nümayəndəsi deyil. Gənc ailələrin də hamısının az yaşlı uşaqlar var, məktəb yaşlı uşaqlardır. Şamaxının təsəvvür elə ki, burada neçə min ailə yaşayır. Məsələ ilə əlaqədar Şamaxı rayon icra hakimiyyətinin rəsmi mövqeyini öyrəndik. Qeyd olunan məsələ ilə əlaqədar Şamaxı rayon icra hakimiyyəti məlumatlıdır. Teymur Zahidov küçəsinin, eləcə də rayonun yeni yaşayış massivlərindəki küçələrin və şəhər daxili yolların asfaltlaşdırılması, regionların sosial-iqtisadi inkişafı dövlət proqramı çərçivəsində mərhələli surətdə öz həllini tapacaqdır. Ümid edək ki, Şamaxalıların yolsuzluq problemi tezliklə öz həllini tapacaq. Vətən müharibəsi şəhidlərinin ruhuna ehtiram, ailələrinə qayğı bir vətəndaş olaraq hər birimizin borcudur. Lakin deyəsən, Beyləqanın Əhmədli kəndində bu unudulub. Kənd bu müharibədə 3 şəhid verib, lakin onların məzarları indiyə qədər götürülməyib. Məsələnin nə yerdə olduğunu bölgədəki əməkdaşlarımız araşdırıb. Beyləqan rayonunun Əhmədli kəndinin də 44 günlük vətən müharibəsində şücayətlə döyüşərək şəhid olmuş sakinləri var. Onlar Aqil Hüseynov, Orxan Quliyev və Fərid Vəliyevdir. Lakin təəssüflər olsun ki, ailələri rayon rəhbərliyindən bu şəhidlərin adına layiq münasibət görmədiklərini bildirirlər. Belə ki, şəhidlərin dəfnindən 4 aya yaxın vaxt keçməsinə baxmayaraq, hələ də onlara məzar daşı qoyulmayıb. Şəhid məzarlarını belə halda görmək nəinki valideynləri, eləcə də kənd sakinlərini çox məyus edir. Aqil oktyabrın 7-sində şəhid olub, 2-ci vətən müharibəsində. 4 ay olar ki, onun üstü götürülməyib. Mənim də gücüm çatmır, özüm fəhlə adamam, ayda 200-300 manata işləyən bir adamam, 9 baş ailə saxlayıram. Hal-hazırda da işim yoxdur, bu sezonla bağlı işləyirik biz. İşim yoxdur. İcra hakimiyyətinin qəbulunda da olduq.
Bizə icra hakiminin sözü o oldu ki, bizə büdcə ayrılmayıb, biz onu götürə bilmirik. Maddi cəhətdən gücüm çatmır, götürə bilmirəm qəbrin üstün. Bir iki dəfə də, bir üç dörd dəfə rayon rəhbərinə müraciət eləmişəm, deyiblər ki, bu şeydə fond yoxdur, ayrılmayıb, fond götürə bilmirik. Məsələ ilə bağlı üst tutduğumuz Beyləqan rayon icra hakimiyyətinin şöbə müdürü bildirdi ki, büdcədə pul olmaması ilə bağlı yayılmış məlumatlar həqiqəti əks etdirmir. Vətən müharibəsi dövründə Beyləqan rayonunda 136 şəhid olmuşdur. Bunun üçü mülkü şəxsdir, 133 isə döyüş zamanı şəhid olanlarımızdır. Məlumat üçün qeyd edim ki, şəhid olanlarımızın bir qismi Beyləqan şəhərində şəhidlər kompleksində, bir qismi isə kət və qəsəbələrimizdə dəfn olunmuşdur. Beyləqan şəhərində dəfn olunan şəhidlərimizin şəhid kompleksləri tam hazır vəziyyətə gətirilmiş. Kəndlərimizdə olan, Əhmətli kəndində olan 3 şəhidimizin qəbir daşlarının gecikmə səbəbi isə qəbir daşı düzəltmə emalatxanalarında sıxlıq yarandığı üçün ləngimişdir. Bu da qısa müddət ərzində həll olunacaqdır. Ümid edirik, tezliklə Beyləqanın Əhmədli kəndinin bu 3 şəhidinə də adlarına layiq məzar daşı qoyulacaq. Son günlər tamaşaçılarımızdan əmək haqlarından tutulmalarla bağlı şikayət ünvanlayanlar var. Onlar bu tutulmanın icbari tibbi sığorta ilə bağlı olduğunu, amma sözü gedən məsələdən xəbərsiz olduqlarını bildirirlər. Biz də öz növbəmizdə bir çox tamaşaçılarımıza qaranlıq olan bu məsələyə işıq tutmağa çalışdıq. Əvvəlcə icbari tibbi sığortanın tətbiqi ilə bağlı sujeti izləyək, sonra mövzunu studiyada davam etdirəcəyik. 1 aprel 2021-ci il tarixindən icbari tibbi sığorta sisteminin bütün ölkə üzrə tətbiqi həyata keçiriləcək. Tibbi sığorta haqqında Azərbaycan Respublikasının qanununa əsasən icbari tibbi sığorta dövlət sosial sığortasının tərkib hissəsi olmaqla sığorta hadisəsi zamanı sığorta olunanlara icbari tibbi sığortanın maliyyə mənbələri hesabına və xidmətlər zərfi çərçivəsində sığorta olunanların tibbi yardım almasını təmin edir. 2020-ci il 1 yanvar tarixindən etibarən ölkənin 23 şəhər və rayon 2021-ci il 1 yanvar tarixindən 36 şəhər və rayonu icbari tibbi sığorta sisteminə qoşulub. Üçüncü mərhələdə 2021-ci il 1 aprel tarixindən etibarən isə Bakı, Sumqayıt, Abşeron, Xankəndi, Qubadlı, Zəngilan və Şuşa əhalisi icbari tibbi sığortanın xidmətlər zərfindən istifadə edəcək. İcbari sığorta haqqı məbləği ayrı-ayrı vergi ödəyiciləri üzrə fərqli dərəcələrlə müəyyən olunub. Neft-qaz sahəsində fəaliyyəti olan və dövlət sektoruna aid edilənlərdə və qeyri-dövlət və qeyri-neft sektorunda çalışanlara bu fərqlər nəzərə alınır. İcbari tibbi sığorta haqlarının əmək haqqı ödənişləri ilə eyni vaxtda, lakin növbəti ayın 15-dən geç olmayaraq tam məbləğdə ödənilməsi nəzərdə tutulub. Hesabat forması kimi isə muzlu işlə əlaqədar ödəmə mənbəyində tutulan vergi, məcburi dövlət sosial sığortası, işsizlikdən sığorta və icbari tibbi sığorta haqları bəyannaməsi. Vahid bəyannamə olmaqla hər rüb başa çatdıqdan sonra növbəti ayın 20-dən geç olmayaraq vergi orqanına təqdim edilməlidir. Ölkə əhalisinin imtiyazlı təbəqəsi üçün icbari tibbi sığorta haqqı dövlət büdcəsi hesabına ödəniləcək. Belə ki, əmək və ya mülki hüquqi müqavilə əsasında işləmədiyi və sahibkarlıq fəaliyyəti ilə məşğul olmadığı hallarda aşağıda qeyd olunan əhali qrupları icbari tibbi sığorta haqqı ödəməkdən azaddır. 18 yaşına dək şəxslər, 23 yaşına dək peşə təhsili, orta ixtisas təhsili və ya ali təhsil müəssisələrində əyani təhsil alan şəxslər, pensiyaçılar, sosial müavinət almaq hüququna malik olan şəxslər, həmçinin ünvanlı dövlət sosial yardımı alan ailələrin üzvləri. Studiyamızın qonağı sığorta eksperti İlkin İbrahimovdur. İlkin müəllim, yəqin ki, sizə də bizə ünvanlanan sorğulardan ünvanlayırlar. Niyə görə, əgər aprel ayından icbari tibbi sığorta başlayacaqsa, yanvardan tutulmalar başlayıb? Qeyd etmək istəyərdim ki, icbari tibbi sığortanın ölkə üzrə tətbiqi ölkə prezidentinin fərmanına əsasən mərhələlərlə həyata keçirilməlidir. Bu, ötən il üçün bütövlükdə nəzərə tutulmuşdu. Təbii ki, pandemiya ilə bağlı bu bir qədər təxirə salınmışdır. Lakin yanvar ayından etibarən o ikinci mərhələ dedikləri bir çox rayonlar buranı əhatə etdi. Aprel ayından isə icbari tibbi sığorta ilə bağlı Bakı, Sumqayıt, Abşeron və
bununla bağlı, yəni 8 rayonun keçidi aprel ayına müəyyən olundu. Yəni bu da o deməkdir ki, mərhələlərlə keçid eyni zamanda mərhələlərlə sığorta haqqının toplanması deməkdir. Yəni bu məsələ ilə bağlı bir doğrudan da vətəndaşlar bununla bağlı narahatlığını bildirirlər. Qayda olaraq belə deyək, əgər Bakı şəhərində siz şəxsiyyət vəsiqəsində, yəni aidiyyatı yer üzrə harada qeydiyyatdasınızsa, o bölgədən, demək, misal üçün ki, siz hansısa bir qərb bölgəsindənsiniz və yaxud da cənub bölgəsindənsiniz, Bakıda işləyirsinizsə, bu məsələ ilə bağlı, demək, həmin yer üzrə sizdən xidmət haqqı tutulacaq ora. Lakin bu məsələ ilə bağlı hazırda vətəndaşların müraciəti ondan ibarət ki, Bakı şəhəri qeydiyyatı olan vətəndaşlar da icbari tibbi sığorta haqlarının tutulmalara məruz qalır. Bu məsələ qeyd etmək istəyərdim ki, həm demək, tibbi sığorta haqqında qanunda 16.4.4-cü maddədə, eyni zamanda Nazirlər Kabinetinin 136 nömrəli qərarı var ki, hansı ki, məlum fərmanla bağlı, mərhələli şəkildə. Hüquqşünasların rəyi belədir ki, bu məsələ ilə bağlı mərhələli olmalıdır. Yəni, aprel ayından siz əgər xidmət alırsınızsa, bu xidmətə görə sığorta haqqı verməlisiniz. Siz əgər xidmət haqqı almırsınızsa, sığorta haqqı almırsınızsa, bu məsələdə yəni sığorta demək, hadisəsi baş verməmək deməkdir. Və bu da adiyyatı olaraq yəni vətəndaşdan əlavə olaraq tutulma deməkdir ki, yəni bu 3 ay müddətində tutulmamalıdır. Təəssüf ki, bu baş verir. Baş vermənin səbəbini belə izah edirlər ki, bölgələrdə olan vətəndaşlar burada işləyirlər. Onların adiyyatı üzrə şəxsiyyət vəsiqələrində qeydiyyatlar digər rayonlara gəlir. Bunları ayırd etmək çətin olur. Ona görə də bu məsələnin ümumi toplu halda olur. Yəni, yenə də deyirəm ki, mövqe sığorta eksperti olaraq belə qeyd etmək istəyərdim ki, aldığınız xidmətə görə siz sığorta haqqı ödəməlisiniz. Almadığınız xidmətə görə sığorta haqqı ödəməməlisiniz. Ümumiyyətlə, hesablama necə baş verir? Hesablama demək, Nazirlər Kabinetinin qərarı ilə müəyyən olunmuşdur. Hansı ki, müvafiq orqan. Demək, 8000 manata kimi demək, işləyən vətəndaşların əmək haqqı 8000 manatsa, bundan bu il üçün 2021-ci il üçün güzəş tətbiq olunmuşdur. Hansı ki, 1% vətəndaşdan tutulacaq, 1% da yəni işə götürən bunu qarşılayacaq. 2022-ci ilin yanvar ayının birindən eyni ilə bu güzəş ləğv olunacaq və 2% hər iki demək, əmək haqqından və ümumi fonddan, hansı ki işə götürən bu məbləği demək, İcbari Tibbi Sığorta Agentliyinin demək, hesabına köçürməlidir ki, bununla bağlı xidmətlər alınsın. Qeyd etmək istəyərdim ki, daha bir məsələ ondan ibarət ki, fiziki şəxslər, hansı ki VÖN-lə işləyən vətəndaşlar, bunlar o qarşı tərəf işə götürən olmadığını, yəni özləri sahibkar olduğunu burada həm güzəştə tətbiq olunmur. Həm də eyni zamanda minimum əmək haqqının 4% müəyyən olunur normal qayda üzrə. 4% də bu deməkdir ki, yəni 250 manat minimum əmək haqqı, 250 manatın 4-ə vururlar, yəni 4%-ə vururlar. Bu da elir 10 manat məbləğində. Yəni hər ay üçün 10 manat məbləğ müəyyən olunur. Bəs o ödədiyimiz məbləğlər əsasında hansı xidmətləri əldə edə biləcəyi, onlar konkretləşib artıq? Bəli. Demək, xidmətlə bağlı İcbari Tibbi Sığorta Agentliyi öz demək, saytlarında qeyd ediblər onlar. 3500-dən artıq xidmət növü var ki, burada cərrahi əməliyyatlardan tutmuş ağır əməliyyatlara kimi demək olar ki, vətəndaşa xidmət edəcək. Yəni, sosial yönlü dövlət olduğumuza görə biz sosial anlayışı buraya tətbiq olunur və ona görə də demək olar ki, bütün xidmətlər zərfi bunu əhatə edir. Əlavə olaraq bir məsələ də var ki, hansı ki, təcili tibbi yardımlarla bağlı. Təcili tibbi yardım bağlı məsələ də burada yəni özünü göstərir və siz ürəyiniz istədiyi vaxt yəni limitsiz sayda təcili tibbi yardıma müraciət edə bilirsiniz və bununla bağlı xidmət adı ala bilirsiniz. Bəs güzəşli qruplar hansıdır? Kimlər ödəməyəcək bu məbləği? Güzəşli qruplar deyəndə, demək, az təminatlı vətəndaşlar burada Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən büdcə təşkilatlarından bağlı məsələlər burada dövlət büdcəsi hesabına demək, transferlər olur. Bu hissədir və eyni zamanda işsiz əhali qrupu üçün də 2024-cü ilə kimi həm işsiz kimi qeydiyyatda olan vətəndaşlar, ümumiyyətlə bir də işləməyən vətəndaşlar üçün bunların hamısını əhatə edərək dövlət bununla bağlı dövlət büdcəsindən köçürmələr edir hər bir vətəndaş üçün.
onlar belə çıxır ki, ödəməsələr belə, amma sığortadan istifadə edə biləcəklər. Bəli, 2024-cü ilə kimi bu qayda müəyyən olunub. İşsiz, yəni qeydiyyatda olan vətəndaşlar Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, yəni dolayısı yoluna yenə də bu, dövlət büdcəsindən gəlir o məbləğ. Eyni zamanda işsiz şəxslər belə bunu dövlət büdcəsindən qarşılayır, dövlətin özü. Yəni bu da nə deməkdir? Əslində bu çox gözəl anlamdır və bununla bağlı dövlət bütün vətəndaşları, bütün sosial təbəqədən olan vətəndaşları qucaqlayır deməkdir və tibb xidmətini hər kəs üçün əl çatımlı etmək istəyir buna görə. Yəni, keyfiyyətli tibb xidmətinin göstərilməsi üçün hər bir vətəndaşın qayğısına qalır. Mən bildiyim qədər artıq 4 ildir ki, bəzi müəssisələrdə, bəzi regionlarda pilot layihələr icra olunur. Nəticələr necədir? Bir sığorta eksperti kimi yəqin ki, maraqlanmışsınız onlarla. Bəli. 2016-cı ildən 4 rayon üzrə oldu. Və bundan sonra da ötən il daha çox, məsələn, 37 rayon, şimal bölgəsi üzrə rayonlar cəlb olundu. Yenə də bu ötən il dövlət büdcəsindən qarşılandı. Keçildi icbari tibbi sığortaya, amma yenə də dövlət büdcəsindən qarşılandı. Bu ilin yanvar ayından əlavə olaraq Gəncə Qazax bölgəsi üzrə, yəni ümumilikdə daha çox bölgəni əhatə elədi. Və burada da yenə eyni ilə həm tutulmalar baş verir, həm də eyni zamanda xidmətin keyfiyyəti yəqin ki, ötən illərə nisbətdə daha yaxşıdır. Ona görə ki, biz baxırıq ki, bu məsələ ilə bağlı bir ekspert olaraq vətəndaşların şikayətlərini biz dinləmək istəyirik bu məsələlərlə bağlı. Doğrudan da demək olar ki, yəni daha azdır. Nəyə görə? Biz bilmirik, yəni bu məsələdə güman edirik ki, məsələn, sığorta eksperti olaraq güman edirik ki, bölgələrdə daha çox özəl tibb müəssisələri yoxdur və bununla bağlı xidmətin keyfiyyətini daha çoxaltdığına görə icbari tibbi sığorta agentliyi, ona görə də burada bölgələrdən daha çox problem gəlmir. Amma gələcəkdə biz dediyimiz ki, biz güman edirik ki, yəni Bakı şəhərində artıq tətbiq edildikdən sonra, yəni ümumiyyətlə Abşeron yarımadasında tətbiq edildikdən sonra biz bu problemləri gözləyirik ki, artıq burada o fəaliyyətin daha qızğın hissəsi həyata keçiriləcək. Nəyə görə? Çünki burada özəl vətəndaşların daha çox özəl tibb müəssisələrinə də gedirlər, bu özəl tibb müəssisələrində xidmətlə müqayisəli edirlər və burada problemin olması həmin o aprel ayından sonraya gözlənilir. Ümumiyyətlə, tibb müəssisələri, həkimlər özləri bu icbari sığortadan nə əldə edəcəklər? Onlar üçün qazanc da yoxsa əksinə? Əlbəttə, burada ümumiyyətlə, tibb müəssisələrində və həkimlərin bu məsələ ilə bağlı əmək haqları daha da çoxalacaq. Nəyə görə? Burada xidmət eyni zamanda gördüyünüz işə görədir. Yəni, maksimum taban limit tətbiq olunur, amma eyni zamanda burada əmək haqqı artımından da söhbət gedir. Hansı ki, xidmətlər zərfində müəyyən olunan ki, xidmətlər var ki, o xidmətlərin qiymətləri var. Hər bir nəfər üçün, misal üçün belə deyək, əvvəl dövlət xəstəxanalarında işləyən həkimlər bu məsələ ilə bağlı ümumi əmək haqqı alırdılar, daha az əmək haqqı alırdılar. Amma hazırda belədir ki, tibb xidmətə keçdiyinə görə, pullu xidmətə keçdiyinə görə sığorta hansı ki agentlik o xidmətin pulunu verir. Pulunu verdiyinə görə bu da təbii olaraq onların əmək haqlarına mütləq sirayət edir. Bəs vətəndaş üçün necə? Belə bir limit müəyyənləşib ki, il ərzində yalnız bu qədər xidmətdən istifadə edə bilərsən, bundan sonra pulludur. Demək, bu məsələdə bu da yaxşı sualdır. Vətəndaş üçün limit müəyyən bir hansı ki əməliyyatlar var, ağır əməliyyatlar və bahalı əməliyyatlar. Orada məsələn 10 dəfə üçün, 11 dəfə üçün bu da normal bir haldır. Əslində, məsələn, bir dəfə, iki dəfə müraciət edirsə vətəndaş bu məsələ ilə bağlı artıq 10-cu dəfə filan edəndə ona görə əlavə bir məbləğ köçürə bilər. Əlavə olaraq vətəndaş əgər eyni qeydiyyatda olduğu ərazidən digər yerdədirsə, gedirsə, misal üçün biz məsələn də X rayondadır vətəndaş, gəlir Bakıda istəyir ki, özünü müayinə elətdirsin və yaxud da filan. Onunla bağlı onda müəyyən qədər pul ödəməlidir bu məsələ ilə bağlı. Amma ümumilikdə xidmət səviyyəsi əvvəlki dövlət xəstəxanalarına nisbətdə daha da artması gözlənilir və göz qabağında var. Təşəkkür edirəm, çox sağ olun İlkim müəllim. Ümid edirəm, bugünkü söhbətimiz tamaşaçılarımız üçün faydalı olacaq. Bizdən bu qədər. Siz isə işıqlandırılmasını istədiyiniz şikayətləri poçt ünvanımıza göndərə bilərsiniz. Hələlik.